Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Rusiya Prezidenti Vladimir Putin'in həyatı üçün təhlükə daha çoxdur. Nəinki mənim. Çünki onu öldürmək istəyənlər var. Report xəbər verir ki, bunu Ukraynanın dövlət başçısı Vladimir Zelenski İspanyanın El Mundo nəşrinə müsahibəsində deyib. O bildirib ki, şəxsi həyatı üçün təhlükə gündəlik fəaliyyətinin bir hissəsinə çevrilib. Amma buna artıq öyrəşmişəm. Vladimir Putin'in isə bu məsələdə ümumiyyətlə bəxti gətirməyib.